Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Təcil əmyanında satılan 3 otaq kupçalı, kürsülü, böyük otaqlar olan və təmiri sıfır olan bir həyət evi çəkib sizə təqdim edirik. Qiymət çox əla bir qiymətdir. Yəni bu evi siz videolarda çox görə bilərsiniz. Qiymət yuxarı qiymətinizi idi, amma bu gün üçün qiyməti 57 min manata endirildi. 57 min manatdan yenə də endirim olunacaq. Real alıcı evə baxandan sonra danışmaq olar. Balaca xudmani həyəti var. 3 otaqdır, kupçalıdır. Köhnə evdir, təzədən təmir olunmağa ehtiyacı var. Təmir olunmağa ehtiyacı var. Otaqların genişliyi əladır. Bax, bir dənə iri yataq otağı. Yəni bazarda 57 min manata nə verirlər? Heç nə. Heç salam belə verilmir 57 min manata. Amma bu bölgədə ev 3 otaq kupçalı 57 min manat. Mətbəxdir qaydasında. Yəni sadəcə evdə uzun bir hardasa 17-ci əsrdən sonra bu evdə yaşayış olmayıb. Ev viran qalıb da, yəni tam təmir olunmalıdır. Yataq otağıdır. O neçənci xanınsa dövründən qalan taxt. Xan taxtıdır. Hə, sanuzelidir, 2 yataq otağı və iri qonaq otağı 57 min manat 3 otaq. Bu evlə bağlı əlaqə saxlamaq istəsəniz, baxmaq istəsəniz, yuxarıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz və qeyd edim ki, bizdə satışda bundan başqa istər həyət evi, istər bina evi, hər büdcəyə uyğun, hər qiymətə uyğun mənzillərimiz var, əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.